Güneşli ve güzel bir gündən salam hər kəsə. Bu gün yeni bir vlog çəkirəm. Toy vlogumuza yazdığınız xoş sözlər və təbriklər üçün təşəkkür edirik hər birinizə və izlənmə sayı hər gün daha da artır. Bu isə məni tez-tez videolar çəkməyə daha da həvəsləndirir. Bunun üçün isə hər birinizə təşəkkür edirəm. Əvvəllər hazır kofelər tez-tez istifadə edirdim. Fərqli çeşidlərini, demək olar ki, bütün çeşidlərini alıb yoxlamışam. Son zamanlar isə dəmləmə kofeyə alışmağa çalışıram. İlk dəfə içəndə çox tünd gəlirdi mənə. Şəkər qatmadan içə bilmirdim. Son zamanlar isə alışmışam bu sərt dada. Acı içməyi sevirəm və bol köpüklü kofe hazırlamaq istəyirsinizsə, kofe yeni qaynamağa başlayanda cezvədən köpük qaşıqla fincana yığın və kofeni maksimum aşağı atəşdə bişirin ki, yavaş-yavaş qaynasın, köpüklənsin və yanına lokum və şokolad da qoyula bilər. Amma mən nar kompotu hazırlamışdım, onunla servis etdim və çox bəyənildi. Əziyyət çəkib kofe bişirmişəm, tərsinə çevirdim ki, proqramla fala baxaq, biraz əylənək. Anam kənddən bizə süd gətirmişdi və mən də ziyan olmasın deyə qatıq hazırladım. Biraz boş idi, bərkiməsi üçün soyuducuya qoydum. Biz çox bəyəndik. Dadı da, kıvamı da çox gözəl olmuşdu. Belə bir ispanaqlı bir yemək hazırladım. Və yanında bayaqçı özüm hazırladığım qatıqdan qoydum. Mənə nuş olsun. Bu xurmaları demək olar ki, 4 gün əvvəl mən düzmüşdüm bu cür pəncərənin yanına. Və 4 günə bu cür qızarıblar, yetişiblər demək olar ki. Qabığını soymadım, sadəcə belə qabıqlı vəziyyətdə düzdüm, yudum, təmizlədim və düzdüm. Artıq bu haldadır və daimi olaraq günəş düşən bir yerə sərmişəm. Bəzilərini isə belə doğrayıb ipdən keçirdib asmışam və üstünə tülbənd asmışam ki, toz falan olmasın. Bunu isə belə balkondan asmışam. Arxa tərəfinə də belə tülbənd asmışam, divara dəyməsin deyə, təmiz şəkildə qurusun. Bunlar da demək olar ki, yəni qurumağa doğru gedir. Mən qabığını soymadan bunu belə doğradım. Bütün videolarda qabığı soyulurdu. Amma mən qabığını soymaq istəmədim. Mənim üçün də maraqlıdır ki, bu cür necə olacaq, dadı filan. İnşallah ki, yaxşı olar. Son quruyan halını da sizin üçün çəkib paylaşacağam. Bu cür. Artıq nar mövsümüdür və xüsusən də şirin narı çox sevirəm. Kənddən gələndə bağımızdan biraz nar toplayıb gətirdik. Tamamilə dərmansız olduğu üçün qabıqlı halda çox qalmır. Xarab olur. Mən də qabıqlarını soydum, təmizlədim, soyuducuya qoydum. Kompot, salat və başqa halda istifadə etmək üçün. Bu resept alça zamanı çox məşhur idi. Bu dəfə isə mən narla hazırladım. Narın üzərinə duz və üyüdülmüş nanə səpin və nuş edin. İnanın bu cür yedikdən sonra bir daha narı sadə şəkildə yeməyəcəksiniz. Çünki dadı həqiqətən möhtəşəm olur. İstəsəz biraz da nar şərab əlavə edə bilərsiniz zövqə görə. Mən çox turş sevmədiyim üçün əlavə etmədim.
Axşama isə yoldaşımla birlikdə türk börəyi hazırladıq. Türk mətbəxim mənə yad olduğu üçün mən də təzə öyrənirəm onların yeməklərini. Amma yeməklərdə əsasən salça və acı bibər çox istifadə edirlər. Biz isə ıspanaqlı börək hazırladıq. 6 ədəd yufka açdıq və hər qatı yağladıq. Üçüncü qata isə ıspanaqla qırmızı soğanı xırda-xırda doğradıq və tam olaraq ıspanağın suyunu sıxdıq və börəyin arasına səpdik. Üstü üçün isə qatıq, susam və duru yağdan ibarət sos hazırladıq. Börəyin üstünə səpdik bu sosu və çiy halda doğradıq. 280 dərəcədə bişənə qədər saxladıq. Hazırlamaq istəyənlərə nuş olsun.